26-cı məsələ Dişləri yumaq, dişi fırçalayır insan, orucu pozur yoxsa yox? Bunu nəyə görə qeyd edirəm? Məsələlərin içərisinə daxil etmişəm. Çox sayı verilən suallardandır. Yadda saxlayın, əziz qardaşlar. Nə orucu pozur? Nə orucu pozmur? Bunu kim deyə bilər? A hə, yox. orucu bak orucu batil eden şeyler bulardı bulardı. bunu Allah ve Resulü deyir şeriyet şeriyette değilmelidir olmalıdır ki bak bu orucu pozur demek istediğim odur ki orucu pozan şeyler tevkifidir tevkifi nedir el değilmezdi el değilmezdi kardeşim sen özünden diye bilmezsen. başı yudun oruç pozuldu ne bileyim falan şey ettin oruç pozuldu falan yok kardeşim təwqifidir. Yəni aldayılmazdır. Nə ki, şəriət deyib oruc pozulur, onda orucu. Onda onu etsən oruc pozulur. Biz baxanda görürük ki, dişləri yumaq orucu pozulur deyilməyib şəriətdə. Ona görə də diş yumaq oruca heç bir təsir etmir. Hətta bilmədən diş yuanda ağızdan, boğazdan getsə də su, bilmədən olarsa heç bir problem yoxdur orucu davam edirsə niyə çünki öz ixtiyarın ilə olmuyor